Martın 29-da Dini Qurumlarla İşçilik Dövlət Komitəsi və Azərbaycan Milli Elmlər Akademiyasının Tarix İnstitutunun birgə təşkilatçılığı ilə Azərbaycanın multikultural mühitinə təhdidlər, erməni vandalizmi və soyqırımı siyasəti son 100 il adlı konferans keçirilib. Konferansı Azərbaycan Respublikasının Dini Qurumlarla İşçilik Dövlət Komitəsinin sədri Mübariz Qurbanlı, Azərbaycan Milli Elmlər Akademiyasının Tarix İnstitutunun direktoru, millət vəkili Yaqub Mahmudov, Dini Qurumlarla İşçilik Dövlət Komitəsinin və Azərbaycan Milli Elmlər Akademiyasının məsul şəxsləri, Azərbaycanda fəaliyyət göstərən dini konfessiyaların rəhbərləri, gənclər və ictimaiyyətin nümayəndələri iştirak edirdilər. Dini Qurumlarla İşçilik Dövlət Komitəsinin sədri Mübariz Qurbanlı qeyd etdi ki, tədbirin keçirilməsində əsas məqsəd Ermənistanın Azərbaycana təcavüzünün tarixi və mövcud durumunun təhlili, ölkəmizin multikultural mühitinə təhdidlər, eləcə də bu sahədə qarşıda duran vəzifələrin müzakirəsidir. Bu tədbirin də əsas məqsədi erməni vandalizmi, ermənilərin törətdiyi cinayətlər, soyqırımı cinayətləri və bütövlükdə biz bugünkü konfransda mütəxəssisləri dinləyəcəyik, onlar ermənilərin törətdiyi soyqırım cinayətləri barədə danışacaqlar və təbii ki, bu cür tədbirlərə böyük ehtiyac var, çünki ermənilərin azərbaycanlılara qarşı törətdikləri soyqırımının tarixi 200 ilə qədər uzanıb gedir və ötən dövrlərdə 3 dəfə deməli ermənilər azərbaycanlılara qarşı soyqırım siyasəti yerdi və bu soyqırım siyasəti yalnız azərbaycanlılara qarşı törədilən fiziki soyqırımı deyildir. Bu həm də mənəviyyətə əhatə eləyibdir, mədəniyyətə əhatə eləyir, incəsənətə əhatə eləyir və eyni zamanda ərazi zəbt olunması ilə müşahidə olunur. Bilirsiniz ki, Azərbaycan Xalq Cümhuriyyəti dövründə Azərbaycanın tanınan ərazisi 114 min kvadrat kilometr idi və ermənilərin törətdikləri soyqırımlar və onların havadarlarının siyasəti və apardıqları məkirli planlar nəticəsində bizim tarixi ərazilərimizin bir hissəsi qondarma Ermənistan dövlətinin yaradılması üçün istifadə edilibdir. Sonrakı dövrlərdə bu soyqırımı davam edibdir. Ən dəhşətlisi isə Xocalı soyqırımı hadisəsidir ki, artıq bunu Azərbaycan tərəfi dünyaya tanıdıbdır və ermənilərin törətdikləri bu vəhşiliklərin tanıdılması istiqamətində bugün Azərbaycanda həm media üzərindən, həm internet üzərindən çox böyük işlər gedir, o cümlədən çoxlu sayda kitablar yazılıbdır, xarici dillərdə nəşr olunubdur və bu tədbirlər də bax bu göstərilən işlərin içərisində onun tərkib hissəsi olan tədbirlərdən biridir. Konfransda 1918-ci il Azərbaycanlıların soyqırımının 100-cü il dönümünə dair tədbirlər planına uyğun olaraq suallar cavablandırıldı və sənədli film nümayiş etdirildi.